Salam uşaqlar, bugün biz 9-cu sinifdən 3-cü bölməyə başlayırıq. İşıq hadisələri bölməsi, yəni optikaya. Optika bölməsində biz birinci paraqraf olaraq keçirik işıq mənbələri. Bilirik ki, hər bir ümumiyyətlə, məsələn, işıqdırsa onun bir mənbəyi olmalıdır. Əgər hardansa su gəlirsə, onun bir mənbəyi olmalıdır. Yəni, bu suyun mənbəyi hardadır, hardan gəlir bu su? Yəni, indi işıq gəlirsə, əgər hardansa, deməli bunun bir mənbəyi olmalıdır. Bu işıq mənbələri də müxtəlif xarakterlərə görə bölünür. Soyuq işıq mənbələri var, isti işıq mənbələri var. Sonra bu həm soyuq, həm istiləri bir nöqtəvi işıq mənbəyi də adlandırırıq bəzən. Lazerlər var işıq mənbələri olaraq. Fotoluminesensiya hadisəsinə əsaslanan işıq mənbələri var. Soyuq işıq mənbələrinə biz nəyi misal gətirə bilərik? Məsələn, qaranlıqda telefonun işığı, fənərin işığı, yəni telefon ekranına və yaxud telefonun fənərinin işığı. Yəni bunlar soyuq işıq mənbələridir. İsti işıq mənbələrinə günəşi, ulduzları, ocağı, tonqalı, yanan şamı və s. misal gətirə bilərik. Nöqtəvi işıq mənbəyi deyəndə biz maddi nöqtələ müqayisə edirik. Maddi nöqtə nədir? Cisimdən, yəni işıq saçan cisim, maddi nöqtədən götürək. Maddi nöqtə həmin cisimdən müşahidəçiyə qədər olan məsafə, o cismin öz ölçülərindən dəfələrlə böyükdürsə, biz o cismə maddi nöqtə deyirdik. Məsələn, təyyarə göydə uçanda. O təyyarədən bizə qədər məsafə o qədər böyükdür ki, o təyyarənin ölçülərindən dəfələrlə böyükdür. Yəni, təyyarənin uzunluğundan, enindən. Dəfələrlə böyükdür və təyyarə həmin anda bizim üçün maddi nöqtə sayılır. Yəni, göydə uçarkən maddi nöqtə sayılır. İndi nöqtəvi işıq mənbələrinə də belə baxırıq. O işıq mənbəyindən bizə qədər olan məsafə, o mənbənin özündən çox böyükdürsə dəfələrlə, həmin mənbə bizim üçün nöqtəvi işıq mənbəyi sayılır. Məsələn, ulduzlar. Bizim günəşdən 1000 dəfələrlə böyük, 100 dəfələrlə böyük ulduzlar var. Hətta milyon dəfələrlə böyük ulduzlar var. Amma onları biz nöqtə kimi görürük. Çünki o ulduzdan, o günəşdən bizə qədər məsafə o günəşin, o ulduzun öz ölçülərindən dəfələrlə böyükdür. Ona görə biz onu maddi nöqtə kimi, yəni nöqtəvi işıq mənbəyi kimi görürük. Lazerdə, yəni lazerlər belə bir mənbələrdir ki, onlar çox dar diametrdə, çox dar radiusda işığı göndərir. Məsələn, çox nazik xətt kimi də lazeri hamınızın da əlində istifadə edirsiniz lazerlər. Fotoluminesensiyaya əsaslanan işıq mənbələri, məsələn, yanğın söndürənlərin o formaları ki, var formalarda bəzi ayaqlarında, qollarında orada parıldayan hissələr var, gecə parıldayırlar. Sonra yol polislərinin geyimlərində də var, səhv etməsi arxa hissədə, kürəklərində yazılır. Yəni belə geyimlərdə həmin orada maddədə, xüsusən fosfor maddəsi istifadə olunur, o işıq saçır həmin maddə. Yəni bunlar artıq işıq mənbələri kimi bölünür. Bir də təbii və süni işıq mənbələri də təbii ki qeyd eləmək lazımdır. Yəni insan tərəfindən yaradılanlar, bir də təbii işıq mənbələri. İndi gəlirik işığın düz xətt boyunca yayılmasına. İşığın qanunu var ki, işıq düz xətt boyunca yayılır və heç bir mühitin xassələrindən asılı deyil. Bir mühitdən digər mühitə keçəndə sınabilir. Sınıb istiqamətini dəyişə bilir. Amma ikinci mühitin içərisində də o düz xətt boyunca yayılır. Birincidə də düz xəttli gəlirdi, gəldi ikinciyə çatdı. İkincidən sındı. Amma yenə də sınır, bucağı dəyişir, yenə də orada düz xəttli yayılır. İşığın düz xəttli yayılmasına görə mənbələr belə işıq mənbələ gəlir, işıq şüaları. Paralel, divergent, yəni haçalanan, bir də konvergent, yaxınlaşan. Fikirsiz, konvergentdə bir mənbədən, bir yerdən gəlmirlər, amma sadəcə yaxınlaşırlar bu işıq mənbələri, işıq şüaları. İşıq şüası nədir? İşıq enerjisinin daşındığı istiqamətdir. Yəni bu şüalar onu göstərir ki, işıq hansı istiqamətdə daşınır. Və işığın sınması ilə bağlı bir təcrübəyə baxaq. Fikir verin, adi sudur, stəkanda sudur. Biz bura indi bir çay salsaq,
veyahut qaşığı fikirləyirik. Sanki dəyişirik. Sınır sanki qalınlaşır, sınır elə bil. Bax bu şüaların sınması, nəticə fikir verin, bıçağın üstü ayrı yerdədir, elə bil, altı suyun içində ayrı yerdədir. Bax bu işıq şüasının sınmasını göstərir. Şüalar işığın düz xəttli ayırmasını və belə bir qurğu vasitəsilə də kardona düzəlmiş belə bir vasitə ilə də düz xəttli yayılmasını müşahidə eləmək olar. Bunu keçən il Sərvət adlı şagirdim hazırlamışdı. Bu onun kiçik summativ layihəsidir. Optika bölməsinin sonunda hazırlamışdı. İndi bir təcrübəyə baxaq. Görək işıq həqiqətən mi düz xəttli yayılır? Yəni bu deşiklərin içərisinə keçib divara düşəcək və bu onu göstərir ki, düz xəttli yayılır işıq həqiqətən. İndi bax belə bir lazer vasitəsilə bunu biz müşahidə edəcəyik. Baxaq, buradan biz tutaq işığı. Baxın, belə bir işıqdır. Tuturuq və elə edirik ki, deşiklərin hamısından keçsin və gördünüz divarda. Görsən, elə ki, bir balaca bu yana dəyişdi, görsünüz keçmir. Baxın, hamısından keçəndən sonra divarda görsənir işığın düz xəttli ayırması. Bax. Bu təcrübə aydın göstərir işığın düz xətt boyunca yayılmasını. İndi baxaq 3-cü paraqrafa. Əsas orada mövzu işıq və kölgədən danışır. Baxaq, kölgə necə yaranır? Hər hansı bir dairəvi bir cismin, məsələn bir topun, arxa tərəfdən biz bir işıqlandırsaq, onun kölgəsi divara düşəcək və bu kölgənin alınması da məhz o işıq mənbəyindən gələn şüaların sayəsindədir. Artıq buradan gələn şüalar topun arxa tərəfinə keçmədiyinə görə həmin bu hissəyə heç bir işıq şüası düşməyəcək. Ona görə də orada kölgə əmələ gəlir. Baxın, bu qaydada yan arxaya keçmədiyinə görə şüalar o qara yerə kölgə düşmür. İndi baxaq, günəş tutulması da, ay tutulması da həmin prosesə əsaslanır. Günəş tutulmasında yadda saxlayın, günəşlə yer arasında ay dayanır, ay tutur günəşin qabağını. Ay tutulmasında isə ay düşür yerin kölgəsinə və ona görə də görsənməz qalır. Kölgənin hesablanması, cismin hündürlüyü, kölgənin hesablanması da eyni ilə riyazi qayda ilə belə hesablanır. Tangens alfa 1, bərabərdir tangens alfa 2-yə və oradan tapırıq ki, cismin hündürlüyü və özü xəyalın hündürlüyü bunlar bir-birinə bərabərdir.